Realdasınız. Biz hazırda Sumqayıt şəhərinin Şəhidlər xiyabandayıq. Burada Azərbaycan televiziyasının operatoru dünən Kəlbəcərdə şəhid olan Sirac Abışov torpağa tapşırıldı. İndi mənimlə Sumqayıt şəhərindən millət vəkili Müşfiq Məmmədli həm söhbət olacaqdı. Allah rəhmət eləsin. Allah şəhidlərinizə rəhmət eləsin. Və həqiqətən də sizin jurnalist həmkarlarınız bir şərəfli bir misiya həyata keçirdirdilər. Bu erməni vandalizminin, erməni faşizminin törətdikləri vəhşilikləri bütün dünyaya nümayiş etdirmək. Humanitar bir misiyanı həyata keçirən insanların həyatının bu cür sonlanması bir daha erməni faşizminin iç üzünü göstərir. Biz hər zaman əlimiz tətikdə olmalıyıq, hər zaman öz və azad etdiyimiz vətənimizin torpaqlarının qorunması istiqamətində bütün mümkün ola biləcək imkanlarımızı səfərbər etmişik və necə ki də edirik. Ancaq bu bir daha dünyaya bir mesajdır ki, erməni xislətinin, erməni təcavüzünün bu iç üzünü bir daha nümayiş etdirir. Çünki heç bir hərbi funksiyası olmayan, humanitar bir misiya həyata keçirən insanların namərdcəsinə bastırılmış minayla qətlə yetirilməsi bir daha bizim düz yolda, doğru yolda olduğumuzu göstərir. Çünki biz öz torpaqlarımızı azad edirik. Biz dağıdılmış torpaqlarımızı bütün dünya ictimaiyyətinə nümayiş etdirmək istəyirik. Və buna görə də biz lənətli ilik bu terroru. Allah rəhmət eləsin. Allah bizim yaşayan yiğitlərimizi də can sağlığı versin. Allah rəhmət eləsin. Xatırladım ki, dünən Kəlbəcərdə minaya düşərək həmkarlarım həlak olub. Bunlar Azərtacın əməkdaşı Məhərrəm İbrahimov və Azərbaycan televiziyasının operatoru Sirac Abışovdur. Onların hər ikisi bugün torpağa tapşırılıbdır və onu da qeyd edim ki, 1-ci Qarabağ müharibəsindən sonra Azərbaycan jurnalistikasında ilk şəhidlərimizdir. Real TV-ni izləyin.